Gəlmişəm maşının yağını dəyişməyə. Vaqif kinorta yatmadan Aslı getdi kursa təlimə. Getdi dükana, dedim gedək maşının yağını dəyişək, dedi papa gedək. Düşdüm maşından, qayıtdım, gəldim yatıb. Mən də açdım stekacı, belə yatsın. Can, sənə qurban olaram mən. Can. Narahat eləməyək, maşının yağını dəyişək. Bu günləri gedib pizza pişirəcəm. Sarxana ilə birlikdə bugünlük vlogumuz pizza olacaq. Ev üsulu ilə. Bir dəfə yemişdik pizza mukbang üçün. Amma onu almışdıq Papa John's-da. Bu dəfə özümüz pişirəcəyik. Baxarsınız. Salam, hər vaxtınız xeyir olsun. Necə siz əzizlərimiz? Biz bugün pizza pişirəcəyik. Baxdıq ki, evdə nə varsa ondan pizza pişirək. Allah verəndən. Xəmirimiz hazırdır. Qəşəng şişir. Xəmirimiz var. Bugün Vaqif də bizimlə birlikdə vlogda olacaq. Bəli. Getdik. Başlayaq. Filin zarı doğrayacaq. Mən çünki toyuqla iş görməyi çox da sevmirəm. Zavramı çox sevirəz. Bəli. Xoşum gəlmir, qoydu boynuma. Hə. Mən biberi, pomidoru doğrayaram. Pomidoru da özüm doğrayaram. Pomidoru mən doğrayacam. Hə. Şeyi sən doğrayarsan. Nəyi? Səncə nəyi? Nə var orada? Biber var. Pendiri istəmirəm mən. Pendiri çorkadan zarar ki. Pendiri qəti çorkadan keçirtmərəm. Sevmirəm, dırnaqlarım gedir. Zaur filini doğradı. Mən isə qoyuram ki, qızarsın. Hələ yox, biraz gözlə. Hədə yavaş-yavaş qoyuram, sən də doğradıqca. Az qalıb, donsu, yoxsa yox, hələ var. Hələ var. İşimiz tez. Əslində biz çoxdan başlamalıydıq. Sadəcə Zaur ofisi getdiyi üçün biraz gecikdik. Nəticə saat neçədir indi? 8 var o şey. Ah, məzələn, sənə 9-dur deyəsən. Yoxsa yox. 10 işləyir, valla. Uyda, 9-10 dəqiqə qalıb. Çox-çox hayf. Hörmətli izləyicilər, YouTube haqqında bir şey danışmaq istəyirəm sizə. YouTube-un çox-çox-çox qəliz məsələləri var ki, demək olar ki, bütün işlər hazır olandan sonra xaricdən sizə okey gəlməlidir. Siz elə bir orada ünvanınızı qeyd edirsiniz. Sizə olar, xaricə mənə Fransadan gəlib, məktubun üstündə gördüm, Parijdən. Oradan sizə təsdiqləmə kodu gəlir ki, siz həqiqətən mi bu ünvanda yaşayırsınız? Həmin ünvanı yazırsınız, öz yaşadığınız ünvanın post indeksini, ünvanınızı qeyd edirsiniz orada. Orada sizə kod gəlir. Kodu indi o zərf maşındadır, yadımdan çıxdı. Çox həvəslə gedəcəm onu. Sizin üçün də videolar çəkəcəm. İnanın ki, çox adam yazır ki, YouTube haqqında videolar çəkin. Demək olar ki, vaxt eləyə bilmirəm. Bu altı bazar 100% çəkəcəm. Bu AdSense-də barəsində bütün nə lazımlı məsələlər var. Amerikanın bizə tətbiq elədiyi 30%-lıq vergidən də azad olmağa hər bir şey sizi başa salacağım. Çox demək olar ki, uzun prosesdir. Ona görə bir dərsli demək olar ki, proses deyil. Minimum mən onu sizə 5 dərslə başa sala bilərəm. Çünki mən onu demək olar 3 ay öyrənmişəm. Mən onu bir dəfə sizə başa sala bilmərəm həqiqətən. Odur ki, məktub xaricdən bura 2-4 həftə arası gəlir. Mənə 12 günə gəldi, çox sevincliyəm. O məktub çox insana getmir. Yenə də deyirəm, videonun axırında pizza pişəndən sonra o məktubu da sizə göstərəcəm. Ona aid də bir video çəkəcəm, sizə göstərəcəm. İzləmədə qalın. Bir də ki, onu qeyd eləmək istəyirəm ki, Zaur çox araşdırır, düzgün eləyir deyə Zaura hər şey vaxtında gəlir. Hə, çox. Demək olar hər şey. Mən olsaydım necə gəldi yazıb yollamışdım. Yox, hər şey dəqiq eləyirəm ki, nə şansı, nə də kəlam. Sən toyuğu doğra. Başla. Biberləri yudum. Bu dəfə, birinci dəfə iki rəngli biber eləyirəm. Deyirəm ki, şirin olsun da pizzamız. Toyuq da ki, bişir. Biz orada tam doğrasın, hamısını qoyaq, bişsin. Əsas toyuq da tez bişdi. Bunlar nə var ki, 2 dəqiqə doğrayıb bitirəcəyik. Xəmirimi də yaxından göstərim sizə. Eşşəng. Başlayaq biberlərə. Şimdi təmizləyək. Qoyacağım qıraqa ki, biberlərin hazırını bu qaba tökək. Uzun-uzun doğrayım, yoxsa kvadrat-kvadrat? Uzun-uzun, hə? Belə-belə, hə? Belə-belə. Görək rəngli biberlə necə olacaq? Eləmişsə yazın mütləq. Biberləri doğradım. İndi isə Zaur. İndi bunu... Fileni... Gəl ki, indi bunu... Qəşək, duz istiyor, çar köklüyür.
İndi bunu Mən sarkökü heç bir yeməyə bişirmirəm. ürəyimi yedim ki bunu necə tökəcəm. Deyə tökdüm bura. Sizin Dinozavrun əl işi. şərəfinizə. Məncə çox dadlı pizza alınacaq. Ümumiyyətlə, biz zavrla eləyəndə çox qəşəng alınır. Düz zavr. Aa, əlbəttə ki. Orada mən Çox varamsa. uzaqdan tökürsən, bütün qaz peçim duz oldu. Heç nə olmaz. Bu dəfə fəda elə də mənə bu qaz Hər dəfə peçi eləyirəm, ver yana mənə. qarışdır. Qəşəng, qəşəng. Bu vlogu izləyənlər, çox-çox xahiş edirəm, like eləsəz. Çok sevinirik biz. Like eləməyi boşuma unutmayın. Buyurun keçin baxın. Yupkalar, Basma koftalar. bazarı. Gəmə masmoyla. Toyuqlar. Gönəcə qəşəm pişir. Bu elə bil ki bu sağ tərəfdə gördüyünüz biləsi var toyuğunun sinəsidir. Bu yuxarıda var ya bu. Mərhum. Sağ tərəfdən baxanda. Hə, sağ tərəfdən baxırıyor o pəncərədən. O həmin toyuğun Biber filesi. hazır, pomidor hazır, toyuq hazır. İndi isə ən sevmədiyimiz çorkadan pendiri keçirtmək. Marazilkaya qoyduq ki, bir 10 dəqiqə donsun, biraz bərkisin ki, rahat çorkadan keçirdək. Necə gedir? Neyse. Əziyyətli Zahar Bey, işlər. necə gedir? Əziyyətli işlər həmişə mənə düşür. Mən Bəli. yetim qara günə. Pizzanı sən istəmişdin, sən də əziyyət çək. Sarxana xanım. Sarxana xanım. Bəli, birinci deməli pizzamız üzə başlayır yayılmağa. Hı. İndi isə başlayacağız. Keçi bu gətirərsən sonra başlayaraq şey. Şey, düzüb qoyum. İnanın ki ölürəm acından. 3 dənə pizza Soyuğumuz hazır. Pendirimiz hazır. Biber. Bu da pomidor. Bu da ki sarxana. Yani tərəvəzlərin adından sonra sarxana. Bir tərəvəzi çəkir. Çöp. Zahar istəyirdi özü eləsin, qoymadım dedim özüm. Paxıl koymadı. Keçi bu biraz Çok çox. oldu. Yo, özüm çox eləyirəm ki quru olmasın. Düzdür, pomidorlar imkan vermir quru olsun ama yine de. Mən xoşlayıram ki mayonezdə vurum. Zahar xoşlamır diye vurmuruq. Sen Allah mayonezi o taraf ile. Biraz elə bir qalın olacaqdı. Gerek 4 tane eləyək. Bunu dayandırdık. Koyaq bura. Deməli, toyuq. Toyuq. Bir şey danış. Ne danışayım? Baxıram da. Xəmir qalındı, onun dərdini çəkirəm ki, nətər Ha, olurdu. gələn sledişiləri biraz nazik eləyərik mütləq. Sen onu yay. İstəyirəm biraz əlimlə açım bunları biraz hər tərəfə. İndi də pomidorlu başlayaq düzməyə. Pomidor nə qədər eləyək Zaur Bey? Özün ne kadar istesen o kadar. Ne bu kadar bəsdir məncə. Bunları da düzməliyəm. Biberler de düzey renkli. Çok iyi. Sarıdan kurtardı şu. Yo, altında var. Elimle yastalayayım, yastalayayım ki alta girsin. Bəs pendiri axırda tökək də, yox. Hı. Bir dənə də duzluyaq, istiot duyaq. Şa. İndi isə Mənim fikrimcə ən qəşəng pizza bu olacaq. Ona görə ki Sərxana zavur bunu edir. yox. Çünki bunu Sərxana xəmirini çox nazik elədi. Bu iş olacaq bir sizinə. Təmiz. Birincini Rəşad Əs. götürdüm ki, 3 dənə ona görə eyni elədim. İndi üçüncü xəmir daha qalın olur, ama onu nazikləşdirəcəm də belə deyim. Buyurunuz. 4 dənə eləyəcək. Birinci bilsəydim 4 dənə olacaq. Birincini də nazik eləyərdim. Nə sev yox yeyiləcək. Qardaş ne yiyiləcək?
Zar var da evde kaşalot Hələ yiyəcəyəm. dolmamız var, zar. Dolma nə vaxt bişirmişsən? Dünən. Dünən. Bax siz də görürsünüz də, hörmətli izləyicilər, biz dünəndən qalma yeməklər yeyirik. Nə olub ki dünəndən qalma yeməklər? İndi Hələ orada yazacaqlar. Nə olub ki dünəndən qalma yeməklərə? Siz də lap qudurmuşsunuz. Şey, davay. Keçürük toyuğa. Toyuq yoxsa toyuq? Töyük. Hoppa. Toyuqları düz-düz alır. İndi keçirik Toyuqları biberə. düzdüm. Bir de ki biz pendiri en axırda deyəndə ki biz 20 dəqiqə pişiririk də. İlk 10 dəqiqəni alta qoyuruq. Növbəti onluğu yuxarı qaldıranda pendiri dökürük. Yeter de değil mi Sarkan'a? Pomidorları gene birinci atardım. Ama neyse. Ben bunu sevgiyle hazırlayacağım Sarkan'a. Ben buna öz sevgimden katıram. Biraz Yüreği batırsan içine. kinimden atıram. Bu zavrum yüreğiydi. Ama benim yüreğim Bu toyuq değil da mi? böyleydi. Toyuq değil mi yüreğim? Tüh. Böyle tezi söz vermişler. Toyuq. Tüyok. Oba, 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 oba. Gəlin qonağımız olun. Gelin konağımız olun. 5 maaş depozitti. Biz orada pizza yiyene kimi Vagif oturup burada çips yiyir ve multika baxır. Vagoş, salam dene Vagoş. Yox, Vagoş multika baxır. Salam diyen değil. Aziz ve değerli izleyiciler, bana gelen mektup budur. Budur mənə gələn məktub. Çox, çox, çox sevinc verici bir şeydir bu. Çünki bu çox adama getmir. Nəyə görə? Ona görə ki, burada ünvanı düz yazmayanlar var. Hələ açmamışam bunu. Mənə bunu demə saat 5-də götürmüşəm, hələ də açmamışam. İş görürəm deyə hələ tələsmirəm. İçində kod var, o kod məxfi koddur, o burada paylaşmayacağım. Ona görə ki, sizə də lazım deyil o kod. Prosto yəni deyirəm, o məxfi saxlanılmalıdır. Mənə gələn kod yerinə onu yazacağım. Bu məktub mənə gəlib Fransadan, Parisdən. Parisə gedə bilməsəm də məktub gəlib çatıb. Bu gözü ineyim gör nəyə gəlir. Kağız isə gəlir, nə gələcək? Neyse belə. Bu haqda çox-çox uzun bir video çəkəcəm sizin üçün. Maraqlı video. Hansı ki siz oradan maariflənə bilərsiniz. Bu məktub haqqında, ümumiyyətlə YouTube haqqında, AdSense haqqında. AdSense o deməkdir ki, YouTube'dan kazanılan pullar AdSense bize reklam verir. AdSense vasıtasıyla biz pul kazanırız YouTube'dan. Yani ben demek olar ki o merhelerin demek olar hamısını keçdim. Vön açtırdım. Bütün ne lazımsa, bütün sənəd lazım sənədlerin hamısını həll etmişim. Ben özümü təbrik edirəm. Gözəl diye. Əla diye. Bu da əladır bak. Bu da bir... Bizim birinci pizzamız Bəli, biraz qalın olsa da çox dadlı olacaq. hazırdır. Ama ikinci pizza demiş hem de o çok güzel olacak. Mən bunu da sevəcəm. Vakif, pizza yiyirsən? Yemirsən? Niye Yiyemem. yemirsən? Yiyemem. Niye yemirsən Balaş? Görək nətərdi. Ha, Sarkan da getirir gəlir nə var nə yox Bu da burada. bizim pizzamız. Gözəldi, Dadlı, lezzetli. gözəldi, qəşəngdi. Çox qəşəng, Daha biz bunu yumuşaq, mukbang nazik. eləməyəcəyik. Prosto göstərdik sizə pizzamızı. İndi doğrayıb Mən de göstereyim. servis edəndən sonra çəkərik. Ve biz pizzanı yedik. Həqiqətən çox-çox dadlıydı. Zaur burada iqra oynuyor. Vagif burada oynuyor. Mən isə neyləyəcəm? Təbii ki, buranı yığışdıracağım. Vagif buranı dağıdıb. Bunu da pizzayı indi çıxartdım. Ve bu kadar qab qalıb mənə. Belə. Neyse kızlar, buralarda səliqəyə salmışam. Kızlar ve değerli izleyiciler, sizinle sağollaşıram. Sağ olun.